Mən 261 manat birinci qrup 50-lim. Əməkli. 261 manat pensiya alıram. 40-50 manatım gedir kommunal xərclərə. 30 manat, 40 manat, 50 manat. Mən nə ilə dolanım? Nə tərz ailəmi saxlayım? Bunlar da bir yandan yüklüyürlər, dövlətə qarşı narazılıq yaradırlar. Bu siz, əgər sizlə Mehriban xanım, Hürmət Mehriban xanım, bütün problemləri bir respublikada həll eləyəcəkdiniz də. Bütün xalq problemi olanlar, hamısı sizə müraciət edib, sizdən kömək istəyirsə, bunlar kimdir, bu vəzifələri təyin elədikləriniz kimdir, nə etsin, nəyə lazımdır? Bu dövlətin pulunu niyə bunlara xərclənir? Bunlar üçün o cür şərait yaranır. 100 minli otaqlarda otururlar, 100 minli maşınlarda gəzirlər. Bizi niyə incitməlidirlər? Xahiş edirəm. Sumqayıt şəhər sakini olan şəhid ailəsi Xəllov Vüqar dövlət tərəfindən onlar üçün verilən binada isti su problemindən danışıb. O qeyd edir ki, isti su qiymətlərinin birdən-birə dəfələrlə artırılması məmur özbaşlanlığıdır və dözülməz vəziyyət yaradır. Mən Xəllov Vüqar Qərbəoğlu, birinci qrup əməkliyəm. Sumqayıt 12-ci mikrorayon, 12 mərtəbə 96 mənzilli Əllər və Şəhid Ailələr binasında yaşayıram, mənzil altında. Mən binamızda olan problemlərlə əlaqədar Respublika Prezidenti Cənab İlham Əliyevə müraciət etmək məcburiyyətində qaldım. Cənab Prezident, binamızın açılışını 2012-ci ildə ad gününüzdə Mehriban xanım, Hürmət Mehriban xanımı siz etmişdiniz. Binamıza köçdükdən sonra problemlərimiz yenə də var. Sizin vəzifələrə təyin etdiyiniz bu qudurğan, bu rüşvətxor, bu məsuliyyətsiz, bu səriştəsiz bu kadrlar bizi incitməkdə davam edir. Siz, Hürmən Mehriban xanım, bizə olan diqqət qayğızı biz bilirik. Əllərə, şəhid əllərinə, qazilərə. Çıxışlarınızda, görüşlərinizdə həmişə qeyd edirsiniz ki, məmurlar kömək eləməlidir, qayğı göstərməlidir, diqqət göstərməlidir. Çox təəssüflər olsun ki, sizin sözünüzü yerlərdə bu qudurmuş məmurlar eşitmirlər. İncidirlər bizi yerlərdə. 15 gün olar binamıza isti suyun verilişi dayandırılıb. Səbəb bu Azər İstiliyin bu məsuliyyətsiz rəhbərliyinin qəbul etdiyi qanunsuz qərardır. Biz bir il əvvəl olmuşuq Azər İstiliyin də Bakıda. Bunlar demək Azər İstiliyin suyun qiyməti bizim isti suyu evə verilən isti suyun qiyməti 40 qəpiyidir. Bu Azər İstiliyi öz başından qərar qəbul edib 500% artırıb suyu, eləyib 1 manat 92 qəpik. Biz Azər İstiliyin rəhbərlə görüşəndə dedik ki, bəs Maliyyə Naziri, İqtisadiyyat Naziri, İqtisadi İnkişaf Nazirliyi səlahət verib, biz özümüz daxili qərarından suyun qiymətini qaldırmışıq, bu ələm son deyil, 4 manata qədər qalxacaq. Suyun pulunu vaxtı-vaxtında ödəmişik, isti suyun. Bu qiymətlər qalxandan sonra biz pulu ödəyə bilmirik. Binamızda yaşayanlar hamısı, əlillər, şəhidərlər, qazılər, çernobulərlər, pensiyana dolanan insanlarıq. Bizim elə bir güclü imkanımız yoxdur, işləmirik. Hər kuba görə 2 manata yaxın biz pul ödəməliyik. Biz o pulu ödəyə bilmirik. Yığılıb borc, indi o həmin borca görə də, indi nə bilim, indi o borcu da nə qədər artırıblar, nə yeniblər. Neçə min borc yığılıb, indi suyumuzu kəsiblər. 15 gündür biz susuz qalmışıq. Sumqayıt İcra Hakimiyyətinin rəhbərliyinin, məsuliyyəsi rəhbərinin xəbəri var. Heç bir tədbir görmürlər. Azər İstiliyin xəbəri var. 15 gündür 96 mənzilli əllər, şəhid ailələr, binasının sakinləri, ailələri, hamısı bir susuz qalıblar. Bu da 250-300 nəfər adam deməkdir. İmtiyazlı şəxslərin suyunu kəsib, bu məsuliyyəsi bu qudurmuş, bu rüşvətxor məmurlar. Sizin bu yerlərə təyin elədiniz. Sizin yanınızda olanda onlar özlərini quzu kimi aparırlar. Sizin yanınızdan ayrılandan sonra qudurmuş canavara dönüb düşürlər cəmatın üstünə. Devlətin qarşı qaldırırlar cəmatı. Bu biz ödəyə bilmirik. İcra hakimiyyəti də bilir. Ki bu 91 manat 92 qəpiyə 500% hesabda suyun heç bir malın qiyməti 500% qalxmağa mümkün deyil. 100% qalxsın. 40-da eləsin 1 manat ödəyək. İndi borç yığılıb ödəyə bilmirik. Suyumuzu kəsiblər. O suyu kəsən o alçaq o məmurlar var. Onların hansısa evində bir gün ailəsi susuz qala bilərmi isti susuz? Bəs bizim ailəmiz, bizim vəzifəmiz yoxdur, adamımız yoxdur. Biz isti susuz mu qalmalıyıq? Biz əzab əziyyət çəkməliyik, bizim ailəmiz əziyyət çəkməlidir. Niyə bizim suyumuzu kəsirlər?
Hansı səbəbə kəsilib? Borç yaranıb. Nədən yaranıb? Sizin onların qəbul elətdiyi qanunsuz qərarın nəticəsində borç yaranıb. Biz durduq yerdə borç yaranmayıb axı. Bu borcu biz ödəyirdik pulumuzu. 40 qəpik yolunda normal pulumuzu ödəyirdik. İndi bu 2 manat eliflər. Deyir hələ bir 2 manat olmayacaq. 4 manat olmalıdır. Biz nə tər ödəyək, cənab prezident? Mən 261 manat birinci qrup əlilim. Əməkli. 261 manat pensiya alıram. 40-50 manatım gedir kommunal xərclərə. 30 manat, 40 manat, 50 manat. Mən nə ilə dolanım? Nə tərz ailəmi saxlayım? Bunlar da bir yandan yüklüyürlər, dövlətə qarşı narazılıq yaradırlar. Bu siz, əgər sizlə Mehriban xanım, Hürmət Mehriban xanım, bütün problemləri respublikada həll eləyəcəyiniz də, bütün xalq problemi olanlar hamısı sizə müraciət edib, sizdən kömək istəyirsə, bunlar kimdir, bu vəzifələri təyin elədicilərinizdir, kimdir, nəyə lazımdır? Bu dövlətin pulunu niyə bunları xərclənir? Bunlar üçün o cür şərait yaranır, 100 minli otaqlarda otururlar, 100 minli maşınlarda gəzirlər. Bizi niyə incitməlidirlər? Xahiş edirlər sizdən. Bu qudurmuş məmurlar haqqında tədbir görün. Mənim süyünməyə gəlməməlidir. Mən dövlətin pulunu ödəyirəm də, 40 qəpik deyil, 1 manat ödəyim də, 100% qaldır. Harada 500% şey, nəyinsə qiyməti qalxa bilər. Tarif şurasının da belə bir qərarı yoxdur. Öz başlarından suyun qiymətini qaldırlar. Biz ödəyə bilmirik o pulu. Susuz qalmışıq. Mən xəstə adamım. Məni kimi orada onlarla elə xəstə insanlar var. Yaşlılar var, uşaqlar var. Hamısı yunmaz deyir. Susuz qalmaq olar mı? Nədir? Yezid deyilmi şeydir? Sizin bu yerlərə təyin elədiyiniz bu şərəfsizlər bizi incidirlər. Hər bir şeydən incidirlər. Generatorumuz xarab olub, bir ildə Sumqayıt İcra Hakimiyyətinin o məsuliyyətsiz dalına deməyə də adam utanır. Generatorumuzu düzətmirlər. Binə ışıqlarımız sönən kimi bütün liftlərimiz, binə olur iflic, bütün hər bir işimiz ışıq sönəndə həmin o generatorun hesabına deyilir. Bir ildir baxmırlar. Heç bir problemlərimizə kömək eləmirlər. 15 gündür, ən artıqdır. 96 nəfər əlil şəhid ailəsinin isti suyu bağlanıb, Zakir Fərəcov gəlmir. Niyə gəlmir? Kimdir o? Nəçidir? Siz özü demişsiniz, mən xalqın bir nömrəli xidmətçiyəm. Və bu kimdir? Bu nəyə görə vəzifəyə təyin olub? Mən problemi həll eləməyəcəksə, mən kimi başqalarının problemi həll eləməyəcək, maraqlanmayacaqsa, nəyə oturub orada, niyə həll eləmir bu 15 gündə? Xahiş edirəm sizdən, cənab prezident. Bir belə problemlə qabında elə biz suya görə sizə müraciət edirik, işığa görə edirik, hər bir şeyə görə sizə müraciət edirik. Mən məcburuq da. Çünki bu yerlərdə iş getmir. İflic vəziyyətə salıblar. Bu təsadüf adamlar, bu kimis adamları. Bu məsuliyyətsiz, bu təcrübəsiz, bacarıqsız adamlar. Bu rüşvət bunların gözünü kör edib o qədər. Kim işlərini şey edə bilmirlər.